Salam dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevdirdim. Bəli, Adil Əliyevin bacısını tapmışam. Buyurun, bu da onun Facebook profili. Xanım Qarayeva. Adil Əliyevin cəsarəti çatmadı bloqerlərlə mübarizə aparmağa. Bəli, indi də öz bacısını verim qabağa. Bu bacı da Azərbaycanın qeyrətli oğullarının, hansı ki Avropada yaşayırlar, Onlara başlayıb şərəfsiz yazmağa. Nə bilmən, nəyə görə qeyrətini çatıp gedib Ermənistan səfirliyinin qarşısında mitinq eləmirsiniz. Həmin bu xanım Qarayevə deyirəm. Bilmirəm nədən amələ gəlib bu. Biz Hollandiyada Zəngilanı azadlıq, Qarabağı azadlıq, Şqıranda 5-6 nəfərlə, orada Orduxan, Şakir, Yaşar və digər qardaşlarımız var idi. Hardaydınız? Niye işıqlandırmırdınız? Hə? İndi təxribata mı çəkirsiniz bizi? Sudiya sizdən çox bilir. Biz heç bir təxribata getmirik. Adil Əliyev. Bu küçüyünə niyə sahib çıxmırsan? Dalçam istəyirsən ki səni 188 mərtəbəli söyüşlə söyəyək. Amma biz etikamızı saxlayırıq. Sən bilirsən ki sən kimsən. Sən bilirsən ki Sən Azərbaycan xalqına nələr eləmisən? Hansı çirkablıqları eləmisən? Bu günlərdə deməli vice speaker-sən. Nə edəmisən Azərbaycan xalqı üçün? Ax xayır. Yalandan toza gedib polkovnik rütbələri ilə orada şəkil çəkdirməy bil. Bəlkə əlinə silah alıb Səngərdə dayanmışam. Ha şərəfsiz. Ha? Hə? Azərbaycan xalqının pulları ilə özünə yaxşı qızaran quran sən deyilsənmi? İndi də bacını vermirsən mə qabağa. Tüpləm sənin kişiliyinə. Sən kişi sənsən bəy. Hə? Bilirsiniz ki Avropadan danışırıq. Yaxşı, bu günləri Avropadan danışanlardan nə istəyirsiniz? Bizim sizinlə işimiz yox idi ki. Adil Əliyev, yardıma da düşmürsən bir yerə gedəndə. Nə anlarsanmı? Ancaq sənin bu bacın bizi təqqil elədi. Və sən də onun cavabını bu günləri alırsan. Çünki almalısan da. Sənin kimi xainlər bu günləri vəzifədə oturublar. Amma layaqətli insanlar, bloqerlər, jurnalistlər ölkədən qaçaq düşüblər. Yersiz gəldi, yerli qaçdı. Başa düşürsünüzmü? onlara görə Adil Əliyev həqiqətən cavab verəcəksə öz də pis cavab verəcəksən. Allahıma and olsun deyirəm ki Azərbaycan xalqına oğurladığın milyardları bir-birə qaytaracaqsan. Sən və sənin qardaşın Məhərrəm Əliyev bilin və ağaq olun. Dinləri pianoda deyirəm. Avropada yaşayan siyasi bloqerlər, jurnalistlər siz onların plan dırnağı belə deyilsiniz. Bunu bil və qulağında sırğa elə. Ağıllı oladıl Əliyev. Ağıllı ol.